Bir daha selam, biz sizleri hoş gördük və biz bir müddət qabaq olmuşuq qardaşın Xalidlə bağlı, yəni onun haqqında jurnal dərc eləmişik və fəxr fərman getmişik. Bildiyimiz kimi bu günləri qardaşın qulluq edir, hərbi qulluqçudur, düzdürmü? Və belə deyək ki, onun ad günüdür. Biz onu həm ad gün münasibəti ilə, həm fəxr fərman münasibəti ilə təbrik edirik. Uğurları bol olsun, vətənə layiqli evlad olsun. İnşallah xidmətin başa vurub sağ salamat evinizə gəlsin. Və o burada olmadığı üçün biz müsahibəmizi redaksiya olaraq, yəni bir neçə valideyn ildə olub ki, şagird evdə olmur, istər ata, ana, nənə, baba və yaxud qardaş bacısından müsahibəni götürmüşük. Sən də bir onun qardaşı olaraq müsahibəni səndən götürəcək. Qardaşının adı, soyadı, atasının adı necədir? Xalid Şahkəldiyev. Xalid kim oğlu? Səbullah. Necə? Zəbullah. Zəbullah oğlu. Lap yaxşı. Qardaşın hal-hazırda dediniz hardadır? Goranboyda. Goranboyda əsgərlikdədir, düzdürmü? Bəli. Onun məktəb illərindən sən bilən, belə deyək də, hansısa müəllimdən xoşu gəlirdi mi? Ən çox sevdiyi müəllim hansı olub? Zəfər müəllim. Aha. Və hansı dərsi çox sevib? Riyaziyyatı. Ya, riyaziyyat, Azərbaycan dili, düzdürmü? Bilmirdin ki, bax, sən də onun sənən qardaşsan, Xalidin bir qardaş olaraq. O, boş vaxtlarında nə iş görürdü? Yəni, iş yoxdur, məktəb olmayan müddətdə, evdə olduğu müddətdə boş vaxtlarında nə iş görürdü? Dərslərinlə oxuyurdu, heyvanlara kömək edirdi. Dərslərinlə təkrar edirdi də. Qardaşının, bax, belə deyək də, atanın adı, soyadı, atasının adı nədir sənin? Zəbullah. Şahkəldiyev, Zəbullah kim oğlu? Səhətdin. Nə işlə məşğuldur? Fərdi təsərrüfatçıdır. Bakıda işləyirdim. Lap yaxşı. Bəs ananın adı, soyadı, atasının adı nədir? Atasının adı? Ana soyadı Şahkəldiyeva. Şahkəldiyeva, İlyas qızı. Kim, adı nədir? Xumar. Xumar, İlyas qızı. Anandakı... harada işləyir? Burada quşçuluqda işləyir, düzdürmü? Sən necə? Bax, Xalidin qardaşı sənən, sənsən. Sən özünü təqdim elə bir dənə, adın, soyadın, atanın adı nədir? Neçən sinifdə oxuyursan? Mənim adım Sənandı, 4-cü sinifdə oxuyuram. Şahkəldiyev, Şahkəldiyev, Sənan Zəbulluoğlu. 4-cü sinifdə oxuyursan, düzdürmü? Bəli. Və qardaşının fəxri fərman yadı var idi məktəb tərəfdən, uğur naliyyəti? Yaxşı, və bugünkü gün biz ona fəxri fərman getmişdik, bir daha deyirik, o burada yoxdur. Birinci növbədə mənə elə gəlir ki, ən sevicli gününüzdən biridir ki, ad günüdür. Və sən özün fəxr eləməlisən ki, sən qardaşın vətənə qulluq eləyir, necə ki, bizim ana bacılarımızı qoruyur, düzdürmü? Ad günü, bugünkü gün fəxri fərman və çəkilişi müsahibəni siz qardaşından götürürük. Və onun üçün fəxri fərman getirmişdik biz. Onu istəyirik, qardaş olaraq sizə təqdim edək. Atanın adı dedin, necə oldu? Zəbullah. Zəbullah, düzdür mü? Pasportu ilə yazılır. Demək, biz redaksiyamızın hazırladığı fəxri fərmanı getmişik. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şahidləri arasında aparılan istedad və bilik sorğusuna görə Sabirabad rayon Zalqarağac kənd tam orta məktəbinin qabacı və nümunəvi şagirdi Şahkəldiyev Xalid Zəbulluoğlu. İlin yaxşı şagirdi olur. Biz onu bir daha təbrik edirik. Uğurları bol olsun. İnşallah sağ-salamat gəlsin. Və ata-anası da ona baxıb fəxrləsin, ali məktəbə qəbul olsun. Və belə deyək ki, redaksiyamızın kollektivi adından onlara uzun ömür, can sağlığı, işlərinizdə müvəffəqiyyətlər, sağ-salamat evə qayıtsın, ata-ananın başımız eləsin, vatənə layiqli evlad olsun. Qardaşının adından bizim redaksiyaya nə deyərdin? Yəni, çağdaş təhsil redaksiyaya nə deyərdin? Yəni, çox sağ olun ki, qardaşımı da bugünkü gün yada salmışsınız, deyil mi? Qardaşımı da bugünkü gün yada salmışsınız. Çox sağ ol bir daha, biz sizi də təbrik edirik, qardaşına da uğurlar arzu edirik. Qoy vətənə layiqli evlad olsun, uğurları bol olsun inşallah. Bir daha Paşisa xanım, biz sizləri də xoş gördük və bir müddət qabaq məktəbdə də olmuşuq, sizin ünvanda da olmuşuq. Biz belə sizləri tanıyırıq. Bugünkü gündə bizim sizə gəlməkdə məqsədimiz sizin nəvənizdir, Xaliddir.
bildiğimize göre əsgərdir və bugün onun ad günüdür, doğum günüdür. Biz onları da hər iki münasibətlə təbrik edirik. Uğurları bol olsun, vətənə layiqli evlad olsun, sağ salamat evinə dönsün, gəlsin. Və biz sizləri Paşa xanım tanıyırıq. İstəyirik ki, bizim kanalımızın izləyiciləri bir nənə olaraq sizlə tanış olsun. Zəhmət olmasa özünüzü təqdim edin. Mən Şahkəldiyev Paşizə Bəkir qızı. Xalid mənim iş nəvəmdir. Özüm aparmışam məktəbə, birinci sinifdən, beşinci sinifə qədər. Əlbət çox üzüb, nümunəvi şagird olub. Nəvən indi hal-hazırda əsgərlikdədir və bugün ad günüdür. Bugünkü gün ona nə arzu edərdin, nə deyərdin? Ona arzu edirəm ki, o gün olsun, vətənə layiqli evlad olsun. Sağ-salamat atasının, anasının üstünə gəlsin. Nap yaxşı. İndi bugünkü gündə gördü, bildiyiniz kimi biz onun qardaşı Sənandan müsahibəni götürdü və bilinən olaraq da siz öz arzunuzu dediniz. İndi əsgərlikdədir onunla bağlı. Biz bir daha Xalidi təbrik edirik, uğurları bol olsun və bilinən olaraq da bizim redaksiyaya nəsə arzunuz varsa deyə bilərsiniz. Bizim redaksiyaya arzuma çox sağ olsunlar, təşəkkür edirəm. Zəhmət çəkib gəlmişsiniz. Əziyyətiniz Allah etdirməsin. Sağ olun, minnətdarlıq edirəm sizə. Çox sağ ol, bir daha biz də sizə təbrik edirik, uğurları bol olsun, arzuları ən yüksək həyatlara layiq olsun. Çox. Əvvəla biz səni salamlayırıq. Biz Çaldar təhsil redaksiyası olaraq sizin məktəbdə olmuşuq. Orada əlaçı və istedadlı şagirdlərin adını götürmüşük. O uşaqların içində siz də varsınız, təbrik edirəm. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən Vəliyeva Fidan Xazayev qızı. Fərhad Ağayevadın Ayrən Bəyli kənd tam orta məktəbində təhsil alıram və 10-cu sinif şagirdiyəm. Yaqın ki, bu Sabirabad rayonunun Ayrən Bəyli kənd tam orta məktəbində oxuyursam. Lap yaxşı. Ən çox sevdiyin dərs və müəllimlər hansıdır? Şagirdlərin ən çox sevdiyi fənlər olur, ondan sonra müəllimlər olur. Fidan bala, sənin ən çox sevdiyin fənlər hansılardır? Mən ən çox riyaziyyat və Azərbaycan dili fənlərini sevirəm. Bəs müəllimlərdən hansı müəllimləri sevirsən? Müəllimlərimin hər birinin mənim üstümdə ayrı-ayrı zəhməti var. Lakin mən bir-iki müəllimin adını çəkmək istəyirəm. Biri sinif rəhbərim, ismi Vüsal, Aytən Mənafova, Pərvin Quliyev, Fatma Əliyeva. Yəni, bunların sənin üzərində daha çox əməklər olub. Bir də adını çəkdiyin müəllimlərin hər birinə ayrı-ayrılıqda öz təşəkkürümüzü bildiririk. Sən bilirsən ki, sənin adını biz məktəbdə götürdük, yaxşı oxuduğun üçün, qabaqcıl şagird olduğun üçün bizim xüsusi buraxılışımız olan Çağdaş Təhsil jurnalında sənin məqaləni və şəklini vurdu. Burada həm seçilən şagirdlər də oldu, həm seçilməyən şagirdlər də oldu. Siz seçilmiş şagirdlər kimi seçilməyən şagirdlərə nə tövsiyələr verərdiniz ki, onlar da sizin uğurlarınızı davam elətdirsin və onların adı bizim Çağdaş Təhsil redaksiyasının belə deyək də, jurnalında, ondan sonra belə sənə fərqli fərman gətirmişik. Onlara da elə bir fərqli fərmanlar təqdim edək. Nə tövsiyə edərdiniz onlara? Çox çalışsınlar, dərslərini vaxtında öyrənsinlər və müəllimlərinin sözünə həmişə qulaq assınlar. Laf yaxşı. Bəs hər bir şagirdin arzuladığı peşə və sənət olur. Fidan bala, sənin ən çox sevdiyin peşə nədir? Böyüyəmə nə olmaq istəyirsən? Mənim özümün YouTube kanalı var. İstəyirəm ki, onu daha da irəlilədim və tanınmış YouTuberlərdən olum. Lap yaxşı. Bax, sən həkim də ola bilərdin, müəllim də ola bilərdin. Məhz nəyə görə YouTuber olmaq istəyirsən? Bu peşə mənim çox xoşuma gəlir. Bu peşəyə ayrı bir... Maraqlı həvəsin var. Lap yaxşı. Bəs məktəb vaxtı, bu artıq bildik ki, 10-cu sinifə keçmişsən. Bu 9 ildə... Məktəb vaxtı hansısa bir uğur və nailiyyətlərin olub mu? Və olubsa nə üzrə olubdu? Bəli, olub. Məqalə yazmışdım 26 fevral Xocalı soyqırımı. Ona aid bir fəxri fərman almışam. Olab, yaxşı, təbrik edirik. Bəs başqa nə uğur və nailiyyətlərin olub? Başqa komanda yarışı var idi və orada birinci yerə komanda üzrə çıxmışdı. Hər bir şagird məktəbdən evə gələndə onlarda bir asudə vaxt yaranır, boş vaxt yaranır. Hər bir şagird bu asudə vaxtın bir cür keçirir. Görəsən, bizim Fidan balamız bu asudə vaxtında nə inir, necə keçirir asudə vaxtın, boş vaxtın? YouTube kanalımla məşğul oluram, ondan əlavə kitablar oxuyuram və mən YouTuber olmaq istədiyim üçün daha çox YouTube-la məşğul oluram. Orada videoları paylaşıram. Lap yaxşı. Biz Çağdaş Təhsil redaksiyası olaraq sizin ailənizlə tanış olmuşuq və ailənizi tanıyırıq.
Ve ata hakkında, ana hakkında bir de məlumat verərdiniz. Səni tanımayan belə deyə izləyicilərimiz də tanış olsunlar ki, Sabirabad rayonunda belə istedadlı bir şagirdimiz var, istedadlı şagirdimizin valideynləri var. Atam Vəliyev Xəzər Musaoğlu. Neftə şeyir, Allah yaxşı. Bəs ana haqqında məlumat verə bilərmi? Anam Vəliyev Aradə, Yaqub qızı, hal-hazırda Eldar xanımdır. Amma anam riyaziyyatı çox gözəl bilir, mənə riyaziyyat fənninə çox kömək edir. Bəs bir də qardaş bacı haqqında məlumat verə bilərsənmi? Özündən başqa neçə qardaşın var, neçə bacın var? Məndən başqa 3 bacım, 1 qardaşım var. Lakin hal-hazırda ikisi oxuyurlar, müəllimdirlər. Lap yaxşı. Hər bir adamın həyatda bir idealı olur. Yəni, böyüyəndə onun kimi olmaq istəyir. Filan bala, sən böyüyəndə kimi oxşamaq istəyərdin? Bax, belə deyək də, ideal olaraq özünə kimi məsləhət görürsən? Bu, hansısa bir tanınmış YouTuber-də ola bilər, ana da ola bilər, ata da ola bilər, hansısa bir qohum əqrəbə də ola bilər. Mən böyüyəndə anam kimi olmaq istəyərdim. Allah yaxşı, biz də Çağdaş Təhsil Redaksiyası olaraq Sabirabad rayonunun Ələnbəli kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Vəliyeva Fidan Xəzari qızı ilin ən yaxşı şagirdi fərmanı ilə tərtib olunur. Təbrik edirik, uğurların bol olsun. Bu fəxri fərmanlar sənin axırıncı deyil, axırıncı fəxri fərmanların olsun. Və burdan kamera qarşısında bizə, valideynlərinə, müəllimlərinə nə söz verərdin? Gələcəkdə əlimdən gəldiyi qədər səylə çalışacağıma söz verirəm və yaxşı gələcəkdə vətənimə qarşı yaxşı vətənpər övladlardan olacağıma söz verirəm. Yaxşı, biz də Çağdaş Təhsil Redaksiyası olaraq sizlə tanış olduq, hal-hazırda bir şagird kimi səndən müsahibə götürdük. İnşallah məktəbi qutararsan, istədiyin peşəyə qəbul olarsan, biz də sənlə həmən bir youtuber olmaq istəyirsən, səhv edəmirəm. İnşallah biz də sənlə gəlib bir youtuber kimi müsahibə götürərik. Sağ olun, təbrik, bir daha təbrik edirik, uğurların bol olsun. Buyur, anam, zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən Fidanın anasıyam və Əliyeva İradə adım. Fidan gözəl övladdır, Fidanı həyatda. Həyatda nə yaxşısa onun hamısını arzu edirəm Fidana. Fidan razı qalmalı övladdır, gözəl övladdır. Hər şeyin yaxşısına layiq olur. İnşallah anam, uğurları bol olsun. Gələcəkdə youtuber olmaq istəyir. İnşallah məktəbi qutarar, öz arzu istəyinə çatar. Bizə gələrək gələn səfər müsahibəmizi ondan bir youtuber kimi götürərik. Bir daha sizə öz təşəkkürümüzü bildiririk. Siz də sağ olun. Və burdan Sabirabad rayonunun Ələmbəli kənd tam orta məktəbinin başda məktəb direktoru olmaqla bütün müəllim kollektivlərinə öz təşəkkürümüzü bildiririk ki, belə fidan bala kimi övladlar yetişdirirlər və onların təhsili ilə maraqlanırlar. Bir daha onlara öz təşəkkürümüzü bildiririk. Çox sağ olun. Təşəkkür edirik. Bir daha Xədicə, biz sizləri xoş gördük və biz bir müddət qabaq sizin məktəbinizdə də olmuşuq, ünvanınızda da olmuşuq. Belə biz sizləri tanıyırıq. İstərdik ki, bizim kanalımızın izləyiciləri sizi yaxından tanısın. Zəhmət olmasa özünüzü təqdim edərdiniz. Mən Murallı Xədicə Əhsan qızı, Sabirabad rayonunun Gəzdi kəndinin tam orta məktəbinin 6-cı sinif şagirdiyəm. Çox gözəl Xədicə. Deməli, məktəbinizdə əməkdaşlarımız olub, müəllimlər tərəfindən istedadlı əlaçı şagirdlər seçilir. Onlardan birisi siz, biz sizi təbrik edirik, uğurlarınız bol olsun. Hansı ki, orada istər sinifinizdə, istər məktəbinizdə seçilməyən şagirdlər var, düzdürmü? Onlara nə arz edərsən? Onlara da arz edirəm ki, onlar da mənim kimi oxusunlar və instituta qəbul olsunlar. İstədiyi arzularla qəbul olsunlar. Sənətin peşəyə sahib olsunlar, düzdürmü? Xədicə, hər bir şagirdimizin tək səni yox, ən çox sevdiyi dərsdə var, müəllim də var. Biz bilmək istəyirdik, görək. Xədicənin birinci növbədə ən çox sevdiyi fən hansılardır? Mənim ən çox sevdiyim fən çoxdur. Riyaziyyatdır, Azərbaycan tarixidir. Bütün dərsləri çox sevirəm mən. Bəs müəllimlər? Mən də bütün müəllimləri çox sevirəm və onlara çox təşəkkürümü bildirirəm. Ən əsası olaraq ki, İftai Sili müəlliməm, Naxxanım müəlliməm. İndi bu
bu hal-hazırda rəhbərim olan rəsmi müəllimə çox təşəkkürümü bildirirəm. Aha, biz də bir redaksiya olaraq birinci mədəl çox gözəl vurğulardan ki, sinif müəlliminə, sənə ilk dəfə elm örgədən sinif müəlliminə, hazırda olan məktəbimizin rəhbərliyinə, onun əhatəsində olan bütün müəllimlər kollektivinə, redaksiyamızın kollektivi adından özlərinin təşəkkürümüzü bildiririk ki, sizin kimi istedadlı və əlaçı şagird yetişdiriblər. Deməli, Xədicə, sizin də hansısa arzunuz, peşəniz var, düzdürmə, arzularınız peşə sənət var. Nə olmaq istəyərsiniz? Mən həkim olmaq istəyərdim, ürək həkim olmaq istəyərdim. İnşallah. Bax, birinci növbədə onu deyək ki, həkim olmadan ötürü neynə mənsin? Həkim olmadan ötürü mən oxumalıyam. Bax, müəllim ola bilərsən, istər hansısa polis ola bilərsən, digər sənətin sahibi ola bilərsən. Bax, məhz həkimliyə üstünlük verməkdə məqsədim var. Mənim həkimliyə üstünlük odur ki, mənim atam ürəyinə əməliyyat olunduğuna görə mən həkim olmaq istədim, ürək həkim olmaq istədim. Doktor, sənin, bax, hazırda 6-cı sinifə keçmişsən, nə düzdür? Bəli. 5 il müddətində Sabirabad rayonunun Qəzli kənd tam orta məktəbi tərəfindən hansısa uğur nailiyyət əldə eləmişsən? Xeyr. Yəni, fəxri fərmanı, heç bir iltifat yoxdur mu? Xeyr. Bax, bugünkü gün pandemiya dövrüdür, düzdür? Bəli. Və bildiyiniz kimi, biz Bakıdan gəlmişik, Çağdaş Təhsil Redaksiyasından və bizim gəlməkdə məqsədimiz və səbəbimiz odur ki, biz sizin kimi şagirdlərə bir həvəs, bir ruh, bir nəsə, necə deyərlər, stimul olaraq nəsə bağışlayaq, hədiyə verək. Siz deməyəsiniz ki, bizim necə deyərlər, arayan, axtaran yoxdur. Hansı ki, təhsil, istər, məktəb, heç aracılıq deyil, düzdür. Və sizin də bu boş vaxtlarınız olur, bu səmərəli vaxtdan istifadə edib nə işlə məşğul olursunuz? Mən öncəliklə 5-ci sinif kitablarını qaytarmadım, 5 kitabımı qaytarmadım və onları təkrarladım, dil qaydalarını oxudum. Və sonra olaraq atam mənə 6-cı sinifin testini aldım. İndi mən hal-hazırda onları işləyirəm. Boş vaxtlarım olub eləyəndə mən ona xarici, sinifdən xaric oxudan kitabını istifadə edirəm. Çox gözəl. Bax, Xədicə, birinci dediyim kimi biz sizi də tanıyırıq, valideynlərini, ata-ananı da tanıyırıq, sizdə də olmuşuq, qonağınız olmuşuq. Yəni, sizinlə necə tanış olduq, biz istəyərdik ki, atanızı o qaydada bizlə tanış edəyərdik, bizim kanalımızın izləyicilərini. Görək, atan kimdir, adı nədir, soyadı nədir, harada işləyir, deyənsən? Muradlı Əfsun, Emnağı oğlu, Sabirabad Qəzli kəndində fiziki tərbiyə müəllimidir. Çox gözəl. Anan da zəhmət olun. Muradlı Nuranə, Əlim Ölsün qızı. Ana işləyir hazırsa? Xeyr, hal-hazırda evdar qadındır. Bacın qardaşın var? Xeyr. Tək uşaqsan. Hobbin nədir, marağın, sevgin nədir? Sevgim dərslər eləyəm. İstəyirəm ki, oxuyum. İstəyirəm şəkillər çəkim, oxuyum. Hal-hazırda pandemiyada, amma məktəbdən ötürü çox darıxıram. İstəyirəm məktəblər açılsın. Narahat olmayın. Həyatda tək sizin yox, bizim də idealımız var. Bəli. Biz bilmək istəyək görə sizin idealınız kimdir? İdeal sən nə deməkdir? Kim oxşamaq, kim olmaq istəyərsən, böyüyəndə gələcək inşallah. Böyüyəndə atam kimi olmaq istəyirəm. Atam kimi evli, peşəkar, iş sahibi olmaq istəyirəm. Çox gözəl. Birinci növbədə deyək ki, arzuladığın peşə sənətdə deyilən nə olmaq istəyirəm? Ürək həkim olmaq istəyirəm. Ürək həkim olmaq istəyirəm. Və həyatda ideal deyilən atam kimi nəsə bir işin sahibi olmaq istəyirəm. Bəli. Atam kimi məllim deyil. Söz yox. Hər çox qızda, qız uşağı olaq belə deyək, atasını oxşamaq istəyir. Yəqin ki, atan da qayaq keçdi, ailə canını bildirmə, evladına, ailəsinə can yandırandır. Düzdür. Və Xədicə, biz istəyirik ki, gətirdiyimiz tərifnaməni sizə təqdim edək. Çağdaş Təhsil göndərib redaksiyamız tərəfindən. Çağdaş Təhsil jurnalı tərəfindən Respublika üzrə məktəb şairləri arasında aparılan istedad və bilik sorğusuna görə Sabirabad rayon Qəzli kənd tam orta məktəbinin qabacıl və nümunəvi şagirdi. Muradlı Xədicə Əfsun qızı ilin yaxşı şagirdi fəxri fərmanı ilə təltif olunur. Biz sizi bir daha təbrik edirik, uğurlarınız bol olsun. Arzulayırıq ən yüksək həyatlara layiq olasınız. Və Xədicə, redaksiyamızın kollektivi adından başda bir sual məlum olmalı. Sizlərə uzun ömür, can sağlığı. Çox sağ olun. Gələcək işlərinizdə müvəffəqiyyətləri arzulayırıq. Arzulayırıq ki, nə arzun var, ona çatasan. Birinci növbədə valideynlərin başınıza saxlayasan. Valideynlər sizə baxanda deməsin ki, bizim bir evladımız var, ona belə əziyyət çəkdik.
necə deyirlər, bizim əziyyətimizi itirdi. Ali məktəbdən səslərin gəlsin, bir daha deyirəm, tək valideynlərin də yox, bütün müəllimlərin, sənə əziyyət çəkən müəllimlərin və başqa valideynlərin də olmalı, deyək də. Uğurlarım bol olsun, Xədicə. Çox sağ ol. Xədicə, bir şagird olaraq biz istəyərdik ki, ola bilər sizinlə nəsə bir qısa da olsa sözünüz var bizə, düzdür mü? Bəli. Buyurun, deyin. Mən çox sağ olun gəldiyinizə görə, sizə çox təşəkkürümü bildirirəm və sizə uzun ömür can sağlığı arzulayıram. Uzun ömür olsun. Çox sağ ol Xədicə, bir daha biz sizə təbrik edirik. İnşallah növbəti dəfə gələndə desinlər Xədicə Ali Məktəbə gəlir, biz onun çəkilişinə bərabər gələk. Uğurlarım olsun. Bir daha Ceyran xanım, biz sizləri xoş gördük və biz bir müddət qabaq sizin ünvanınızda olmuşuq, biz sizləri tanıyırıq. İstərdik ki, sizin özünüzlə bizim əməkdaşlarımız tanış olsun, kanalımızın izləyiciləri və nəvəniz bugün evdə olmadığı üçün biz müsahibəni nənə olaraq sizdən istəyirik götürək. Birinci növbədə Ceyran xanım, özünüzü təqdim edərdiniz. Mən əvvəla sizi təbrik edirəm, deyirəm ki, xoş gəlmişsiniz bizim Azərbaycan Savrabat rayonunun Quruzma kəndinə. Quruzma kəndi sevimli kətdir. Siz onlarla əməkdaşlıq eləməyə başlamışsınız. Sağdaş şirkətinə böyük təşəkkürümü bildirirəm. Mən Heybətova Ceyran, Ağacan qızı 1952-ci ildə Savrabat rayonunun Quruzma kəndində oxumuşam. Anadan olmuşam. Quruzma kəndinə 61-ci ildə orta məktəbə daxil olmuşam. 70-71-ci tədris ilində öz orta məktəbimizi fəxri fərmanla bitirmişəm. Daha sonra ali təhsil ala bilmədiyim üçün kənd təsərrüfatına bağlanmışam. Kənd təsərrüfatında fermer işləmişəm, deputat olmuşam, kəndi icra nümayəndəsinin deputatı olmuşam. Çox gözəl. Hümmət indi hal-hazırda evdə olmadığına bir daha deyirik ki, sizdən götürür müsahibəni. Nəvəniz evdə olmadığı üçün biz müsahibəni sizdən götürmək istəyirdik. Nəvənizi gələcəkdə hansı arzularınız var, harada görmək istəyərdiniz? Hümmət evdə olmadığı üçün mən deyirəm, Hümmətin adından deyirəm ki, mən yetişdirdiyim evlad Azərbaycan vətənpərvər evladı olsun, gənc oğlanlardan biri olsun, xalqım üçün, vətənim üçün həməşə arxa dursun. Mən o hərbiçi görmək istəyirəm, böyük rəssam görmək istəyirəm. Mən özüm devlət nümayəndəsi, devlət şəxsiyyəti olduğum üçün istəyirəm mən yetişdirdiyim nəvəm də həməşə devlətə arxa dursun. Bizim çox gözəl devlətimiz var, xalqımız var. Ona görə hörmətli prezidentimizə can sağlığı arzulayıram. Mehriban xanım onun içində olmaqla bu sakitliyi, asayişimizin qorumasını prezidentimiz əldə edib. Ona görə sizə də təşəkkür edirəm ki, vətənimizdə sakitlik olduğuna görə Çağdaş şirkəti də bizim Savrabat rayonunun Quruzma kəndinə gəlib bütün gənc istedadlı uşaqları aşkara çıxarıb xalqımıza təqdim edir. Çox gözəl, bir daha təbrik edirik və istərdik ki, biz şagirdimizin fəxri fərmanı sizə təqdim edək. Çağdaş Təhsil Jurnalı tərəfindən Respublika üzrə məktəb şagirdləri arasında aparılan istedad və bilik sorğusuna görə Sabirabad rayon Quruzma kənd tam orta məktəbinin qabaqcıl və nümunəvi şagirdi Heybətli Hümbət Tofiqoğlu. İlin yaxşı şagirdi fəxri fərmanı ilə təltif olunur. Bir daha təbrik edirik, uğurları bol olsun. Arzu edirik, ən yüksək həyatlara layiq olsun. Mən Çağdaş şirkətinə öz təşəkkürümü bildirirəm. Mən 10-cu sinifi bitirərkən özüm həm fəxri fərmanla bitirmişəm. Vladimir İliç Leninin 100 illiyi münasibəti ilə fəxri qrumotu almışam əlaçı olaraq. Yeni Azərbaycan Partiyasının 21 illiyi münasibəti ilə də güclü siyasətçi qadın fəxri fərmanını prezidentimiz tərəfindən almışam. İndi də öz evladım fəxri fərmanı Çağdaş tərəfindən aldığı üçün həm xalqıma, həm siz gənclərə, siz aparıcı uşaqlara təşəkkürümü bildirirəm. Bir daha təbrik edirik, uğurları bol olsun inşallah. Sağ olun.